Xəzər axşamı yeni mövsümə elə hayküylü, elə pozitiv başlayır ki, gəl görəsən, əhvalımıza əhval qatmağa gələnlər də olacaq. Xalq artisti Faiq Ağayev və cazibədar müğənni Dilarə Kazımova. Vətənə bir qızıl, bir gümüş medalla qayıdan paralimpiyaçımız Lamiyə Vəliyeva da öz sevincini bizimlə bölüşməyə gələcək. Bəs görəsən xalq artisti, aktyor Qurban İsmailov yeni mövsümdə özünü həm də aparıcı kimi sınayacaq? Sənətkar sualımıza elə studiyada cavab verəcək. Xəzər axşamı, bazar ertəsi 18:20-də Xəzərdə.